Rəqsani xanımın həyat yoldaşı Fazil bəy hal-hazırda telefon xəttimizdədir. Xoş gördük sizi Fazil bəy. Salam, yox, bizim ailə üçün əmanətdir. Yəni mən öz uşaqlarım üçün bir də görsən heç şey əsmirəm, ancaq Seyola görə çox məsuliyyət daşıyırıq. Ancaq mən onu çalışacağım ki, onunla bizim planlarımız var. Xarici ölkələrin birində, Bakıda da yox, xarici ölkələrin birində həm sport üzrə, həm bir ən yaxşı bir şagird ki, vuzların birində orada öz misiyasını yerinə getirib, vaxt gələcək biz də kazat eləyəcəyik ki, Seyol Seyoldur. O kızım gedib türmədə maması ilə nə danışır, o onun üçün bir travmadır. Yani deyirsiniz həbsxanaya getməsin də? O onun üçün travmadır. Seyolun olan o kırışa evi satılmaq üzrə idi, biz də onu qoymadıq. Problem o idi. Ev satılsın. Yani siz deyirsiniz ki, bu dəqiqə bütün problemlərin başında o evin satılmasına icazə verməməyinizdir, hə? Biz siz xoş gedəm xalım. O biz qoymadıq. Evi satmaq istəyirdilər. Mən də Xətai rayonuna ona görə zəng vururdum ki, dedim, çox xahiş edirəm, siz icazə verməyin bu ev satılsın. Bunlar uşaqlar orada propiskada olduqları üçün qoyub bunlar evsiz qalmasınlar. Və evin şəkilləri var, bu dəqiqə hamısını xoş gedəm xanıma mən verəcəm. Oradan bütün zibillərin hər şeyi təmizlətdirdim. Siz təsəvvür edin, günlərlə o qapı açıq qaldı, iyidən evə yaxın durmaq gənə mümkün deyil. Təsəvvür edin ki, axırda məsləhət gördük ki, pol da sökülməlidir ki, o evdən o iyi... Polu da söktüz. Və remonta başlayanda, təmirə evə başlayanda... Etmədik. Proyektə söktürmüşsünüzsə, evin içim falan... Saxladıq, eləmədik. Tərahindir ki, mən evini satacam, mən dedim, evi satıb, mən bunu uşaqlarını etmişdirəm. Ha, proyekt hazır, layihə hazırlandı. Hamısı hazırdır. Qızım, anan görüşmək istəyir səninlə. Mənim görüşməmənin səbəbi odur ki, onun mənə telefonla danışıqlarında, belə mənə danışıqlarında o məndən çox pis danışır və mən də onunla görüşüb orada nəyi danışacağım. Mən həm düzün desə, mən qorxuram onunla görüşməkdən və mənə heç kim təzik eləmir. Mənə kimsə təzik eləsə, mənim yanıma hər dəfə qurumlardan gəliblər, mən özüm onlara deyərdim ki, mən getmək istəyirəm buradan. Bir ildir mən burada qalıram və mənim üçün rahatdır burada. Onun görə də getmək istəmirəm. Mən örgəşmişəm. Mən Rəqsənə xala da təşəkkürümü bildirirəm, Fazilə əmiyə də təşəkkürümü bildirirəm ki, mənə baxıblar. Mən məktəbimə gedirəm, təhsilimi alıram, evdə uşaqlarla oynayıram, rahatam. Yəni, ailə şəraitindəyəm, rahatam. Əgər mənim üçün rahat olmasaydı, mən gedərdim. Təhsilimi alıb, təhsilimi yerinə yetirib bir peşə seçəcəm və bu peşə sahibi olundan sonra da bacımı götürmək istəyirəm yanıma. Bunda da Fazilə əmi Rəqsənə xala mənə dəstəkdir. Bayaqlar sual verdi ki, evdə niyə iyi gəlirdi? Evdə çünki bizlə bir yerdə bir neçə heyvanlarımız da var idi bizim. Və evdə mamamın tanışları qalırdı. Evi mən yığışdırırdım, bacıma baxırdım. Onun görə də çatdıra bilmirdim. Həm də heyvanların iyi qonşularımızı narahat edirdi. Mənim yaşayışımla da bağlı qonşularımızdan gedib maraqlana bilərsiniz. Suel, Maliki tanıyırsan? Nasıl? Mosu. Mosudur, Mosu. Bəli, tanıyıram. Suyel, Aysel'i də tanıyırsan? Bəli, tanıyıram və danışmaq istəmirəm onlarla. Danışmaq istəmirəm. Xanım evimə baskın elətdirmişdi, tərəni həmən o yoldaşınla bir yerdə evimdən pulu məni döydürmüşdü. Evimdən mən polislərdən, yəni mənə görə də axtarış var idi tərəniyə. Məni döydürdü, evimdən kartı döydürdü, onu hamısına uğratdırmışdı. Malik Adel'in atası kimdi? Türkdür. Bu dəqiq o qadınla uşaq imtina edir. Deyir ki, mənim elə anam yoxdur, görüşünə getmir. Uşaq haqlıdır. Xoş qədəm xanım, bir istəyir nələr olun. Uşaq necə ağıl edir məni qucaqlayıb. Bax, o qoyun mikrofonu özə işitsin. Yalvardı mənə ki, nə olar, rəzini aralaşdır da anamdan. Suya, niyə istəmirsən danışmaq? Çünki mən vabşətə mamamın ətrafıyla görüşmək istəmirəm. Mamamı həmən ki, bugünə qoyan elə onun ətrafı olubdu. Suel ilə maması zəng vurub, həbisdən dava eləyəndə götürdü Xətai rayonuna özü, ağlaya-ağlaya zəng vurdu ki, səs göndərdi ki, mamam mənə zəng eləyir, türmədən söhür, təhdiklər, mənə kömək eləyir, mənim sahibim deyilsiniz, siz cavab vermədilər. Elçimlə danışdı da, məsul katib. Bəli, bəli, cavab vermədi. Hə, bəli, cavab verməyib. Aydındır, aydındır.